Rusya'nın halk artisti Valentin Galt 85 yaşında dünyasını dəyişib. Bir qaz reporta istinadən xəbər verir ki, bu barədə məlumatı onun həyat yoldaşı Olga Astromova verib. Bildirilib ki, aktyorun ölümünə səbəb insult olub. Sovremminlik teatrında vida mərasimi keçiriləndən sonra mərhum dekabrın 15-də Troykrov qəbrəstanlığında dəfin ediləcək. Qeyd edək ki, Valentin Qaft 100-dən artıq filmdə rol alıb. Onların sırasında Qaraj, Baharın 7 anı, Salam, Mən sizin xalanızam, 12 və s. onun teatral kariyerasının böyük qismi Sovremnik teatrında olub. Valentin Qaft RSFSR-in xalq artistidir. 2, 3 və 4-cü dərəcəli vətənə xidmətə görə orden mükafatıdır.